Hər vaxtınız xeyirli olsun. Deməli, bunu təxmin eləyirik. Hansı ədədləri toplayanda 9 eləyir? Həm də bura yazanda, çıxma əməlini yerinə yetirəndə uyğun gəlsin. O da təxminən 2, 7 yaza bilərik. Eləyər 9. Biz özümüz böyüyü bura yazırıq ki, azalan olanda çıxılan kiçik olsun. Deməli, yazdıq 72, burada yazırıq 27. 12-dən 7 çıxanda qalır 5, burada qalmışdı 6. 6-dan da 2 çıxanda qalır 4. Deməli, pandalar 7 idi, aylar 2 idi. 77-dən də 22-ni çıxanda qalır 55. Aha.